Quba rayonunda keçmiş prokurorun oğlu külli miqdarda pata satarkən yaxalanıb. Ölkə TV xəbər verir ki, Qafqazinfo'nun əldə etdiyi məlumata görə, bugün rayon ərazisində keçirilən əməliyyat zamanı yırtıcı Rauf ləqəbi ilə tanınan Rauf Abbasov və digər şəxslər pata adlanan metamfetamin, heroin və triyaj satarkən ələ keçirilib. Əməliyyat zamanı digər şəxslər saxlanılsa da, Rauf Abbasov polis əməkdaşlarına qarşı bıçaqla müqavimət göstərərək hadisə yerindən qaçıb. Hazırda onun saxlanılması üçün əməliyyat axtarış tədbirləri davam etdirilir. Rauf Abbasov Qubanın keçmiş prokuroru Rafiq Abbasovun oğludur. Rauf Abbasov da Qusar rayon polis şöbəsinin keçmiş əməkdaşı olub. O, xidmətdə olduğu zaman narkotik istifadə etdiyi üçün xidmətdən xaric edilib. Əlavə məlumat veriləcək. Bakıda xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə paytaxtın Nəsimi rayonunda qeydə alınıb. İki avtomobilin toqquşması nəticəsində sərnişin 1974-cü il təvəllüdlü Nəsibov Sərvər Ənvəroğlu xəsarət alıb. Yaralı təcili yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıb və həkim nəzarətinə götürülüb. Faktla bağlı araşdırma aparılır.